Biləsuvar rayonunda öz biomüxtəlifliyi ilə seçilən Mahmudçala gölünə son günlər flamingolar miqrasiya etməkdədir. Ələt Astara yolu üzərində yerləşən bu gölün mənzərəsini seyr etmək üçün insanlar avtomobillərini saxlayaraq bəziləri şəkil çəkdirir, bəziləri isə quşların maraqlı hərəkətlərini seyr edirlər. Mahmudçala gölü eynadlı qorğun tərkibindəki ən böyük su hövzəsidir. Bura hər il dünyanın müxtəlif ölkələrindən növbə-növ çöl quşları qışlamaq üçün miqrasiya edir. Son günlər havaların nisbətən soyuması ilə Mahmudçala gölünə flamingolar da miqrasiya etməyə başlayıb. Ələt Astara magistralı üzərindəki quşların bu mənzərəsini görənlər fürsətdən istifadə edib şəkillər çəkdirirlər. Yol üstü keçirdik, təbiətin mənzərəsini seyr etmək üçün, quşları seyr etmək üçün, mövsümü quşları da onlara görə çıxdırırlar. Hələ ki göldə suyun səviyyəsi az olduğu üçün flamingolar əsasən sahilyanə ərazilərdə toplaşırlar. Bu da yoldan ötənlərin diqqətini daha çox cəlb edir. Gündə saxlayıram bu yolda, bu flamingoları izləyirəm, baxıram, bunlar hərdəm rəqs edir, hərdəm suyun kənarına gəlir. Hər il Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları Mahmudçala gölündə flamingolar da daxil olmaqla bütün quşların sayıqlığını yoxluyor. Ekologların fikrincə 90-cı illərlə müqayisədə 2010-cu ildən bugünə kimi Mahmudçala gölünə qışlamaq üçün gələn flamingoların sayı xeyli artıb. Bəzi hallarda quşların sayının artımı Rusiya və Qazaxıstanda qışın sərt keçməsi ilə bağlı olur. Aytən Sakitqızı, Elşən Feyzullayev, Zahid Aydınoğlu, Biləsuvar.